Mən Sevinc İskəndərli. Azərbaycan Respublikasının ehtiyatda olan hərbi qulluqçusuyam. Və Tərtər cinayətlərində 4 gün başında maska amansızcasına işgəncə görən xanımlardanam, hərbi qulluqçulardanam. Və eyni anda da Tərtər cinayətində 14 gün ölüm həddinə gətiriləcək vəziyyətdə işgəncə görən, dırnaqlar çəkilən, dişlər çəkilən, döyülən, toka verilən, bədəni qanqren olub kəsilən, bir çox saya bilmədiyim işgəncə növlərinə məruz qalmış bir zabitin ailəsiyəm. Bugün bizlərə edilən amansız cinayətin örtbastır edilməsində maraqlı olan şəxslər bizlərə dəstək olanları bir-bir ləkələyir və bir-bir şərləyir. Mən inanmaq istəmirəm ki, hələ də gözləyirəm ki, bizlərə edilən işgəncəyə səs çıxarmalı olan qazilər bugün hansısa bir şər qüvvələrin sözləri ilə, onların göstərişi ilə bizlərə dəstək duran, bizlərin səsini millətə, lazımı olan qurumlara çıxardan, belə deyək ki, bizlərin səsi olan Abid müəllimi, Bakı Birlik Təşkilatı sədri, Kim TV-nin jurnalisti Abid müəllimi artıq ləkələməyə, şərləməyə və həbsə atdırmaqda maraqlı olsunlar. Bir ehtiyatda olan hərbi qulluqçu olaraq buradan bütün qazilərimizə səslənirəm. Haqqın yanında olaq, haqqı, haqqımızı bircə arayaq. Və bugün Abid müəllim və Abid müəllim kimi ziyalılarımıza sahib çıxaq. Çünki bizlərə sahib çıxan 5-10 ziyalımız varsa, onlardan biri də Abid müəllimdir. Abid müəllimə böyük bir dəstəyim var, sonuna qədər də arxasındayıq. Onun da dediyi cümlədə heç bir, nəinki qazi, heç bir insana təhqir və ya təhqir edəcək bir cümlə görmürəm, niyyət görmürəm. Tənqid o deməkdir ki, bəzən görməyəni görmək lazımdır. Bəli, bugün qazilərimizə edilən zülüm göz qabağındadır. Şəhid ailələrimizə edilən zülümlər, haqsızlıqlar göz qabağındadır. Tərtər cinayətində 2000-dən çox amansız işgəncələr, əxlaqsız dərəcədə tacizlər, təcavüzlər, vəhşiliklər, ölümlər və haqsız həbslər göz qabağındadır. Bugün orduya, ümumilikdə, ordu birliyinə edilən zülüm artıq hər birimizə bir millət olaraq məlumdur. Biz bu yolda, əziz qazilər, birləşməliyik. Haqqımızı haqsız olandan almalıyıq. Dövlətimizi qorumaq tək səngərdə deyil, dövlətimizi daxildə də dövləti parçalamaq istəyənlərə qarşı qorumalıyıq. Bu bizim bir əsgər olaraq, bir hərbi qulluqçu olaraq hər birimizin son damla qanına qədər borcumuzdur, şərəf borcumuzdur. Mən inanıram ki, ayın 28-i olan məhkəmə ədalətli qərar tapacaq, Abid müəllim öz azadlığına qovuşacaq və həmən qaziləri biz tərtər zərər çəkmişləri kimi yanımızda görmək istəyirik.